Əziz və dəyərlı izləyicilər. Daha çox insanın məlumat alması üçün videonu bəyənməyinizi və kanala abunə olmanızı xahiş edirik. Bakıda kriminal aləmə yaxınlığı ilə tanınan Allahverdi Mirzayev həyatında güllələnərək qətlə yetirilib. Qafqaz Info xəbər verib ki, Kriminal Qafqazın əldə etdiyi özəl məlumata görə hadisə bu gün saat 22 radələrində paytaxtın Xəzər rayonu Binəqəsəbəsində Hölsən Sütçülük Sovxozunda qeydə alınıb. Həməlum şəxslər 43 yaşlı Allahverdı Mirzayevin evinə gələrək onun çənəsindən atış açaraq qətlə yetiriblər. Hadisənin kriminal aləmə aid söhbət üstündə baş verdiyi bildirilir. Allahverdı Mirzayevin sonu 313 olan nömrə ilə bitən Mercedes-Benz Galenwagen idarə etdiyi qeyd olunub. O elə bu maşınla da tanınıb. Faktla bağlı araşdırma aparılır. Gün ərzində baş verən ən son xəbərlərdə məlumat almaq üçün kanalımızı izləməyə davam edin. Diqqətiniz üçün təşəkkür edirik.